Dünyada və axirətdə, yəni xoşbəxt olarıq. Allah Teala Yunus surəsi 58-ci ayədə buyurur: "Qul bi fadlillahi və bi rahmatihi fəbizalika fəlyafrahu huwa khayrun mimma yecmaun." De ki, Allahın lütfü və mərhəməti ilə sevinin. Bu onların cəm etdiklərindən, topladıqlarından daha xeyirlidir. Və Allah Teala bizə ölənə qədər İslam üzərində sabit olmağı əmr etmişdir. Əl-İmran surəsi 102-ci ayədə Allah Teala buyurur: "Ya eyyuhəlləzina əmənu təqullaha haqqa tuqatihi və la tamutunnə illə və entum muslimun." Ey iman gətirənlər, Allahdan haqqı ilə qorxun və müsəlman olmadıqca ölməyin. Yəni, bu ayənin təfsirlərindən birində keçir ki, yəni, bir ibadətdən, itaətdən çıxdıqdan sonra yəni, başqa bir ibadətə, itaətə başlayın ki, yəni, ölüm sizi yaxaladığı zaman itaət üzərində olasınız. Və həmçinin Allah Teala'nın hikmətindəndir ki, qullarını imtihana çəkir. Sadiqlə yalançı seçilsin deyə. Ənkəbut surəsi 3-cü ayədə Allah Teala buyurur, yəni 1, 2, 3, 3-cü ayələrdə: "Əhəsibən nəsu ən yutraku ən yəqulu əmənnə və hum la yuftanun." Yəni insanlar elə hesab edirlər ki, iman gətirdik dedikdən sonra imtihan olunmayacaqlar. "Və ləqəd fətənnəlləzina min qablihim فَلَيَعْلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ صَدَقُوا وَلَيَعْلَمَنَّ الْكَاذِب۪ينَ Biz onlardan əvvəlkiləri də imtihana çəkdik. Allah doğruları da görəcək və yalançıları da görəcəkdir. Fitnələrin şər olduğuna görə və yaxud fitnələrin şərrinin daha böyük, daha təhlükəli olduğuna görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ümmətini fitnələrdən təhzir etmiş, çəkindirmiş və ümmətinə əmr etmişdir ki, fitnələrdən Allaha sığınsınlar. Allahümme inna na'udhu bika minəl fitəni mə zahara minhə və mə batan. Allahım, biz sənə zahir və batini fitnələrin hər birindən sığınırıq. Allahümme inna nəsəlükəl istiqamətə alə dinik وَأَنْ تَتَوَفَّانَ وَأَنْتَ رَادٍ عَنَّا يَا رَحَمَ الرَّحِيمِينَ Allahım, biz səndən dinin üzərində doğru, düzgün olmağı, ölənə qədər sabit qalmaq istəyirik. Fitnə nədir? Yəni, fitnə müştərək mənası olan sözlərdəndir. Yəni, fitnə mənası, fitnə sözü bir çox mənalarda işlənir. Quranda Bəqərə surəsi 193-cü ayədə şirk mənasını verir və şirk də fitnələrin, yəni ən böyüyüdür. Allah Teala buyurur: "Vaqatiluhum hatta la takuna fitnatun ve yakuna dinu lillah." Yəni onlara qarşı vuruşun fitnə olmayana dək. Allahın, yəni dinin hamısı Allah üçün olana dək. Yəni burada fitnə olmayana dək, yəni şirk olmayana dək. Və həmçinin, yəni Quranda fitnə sözü keçir, ondan nəzərdə tutulan əzab vermək və odla yandırmaq mənasını verir. Zariyat surəsi 14-cü ayədə Allah Teala buyurur: "Zuqu fitnətəkum. Hədəlləzi kuntum bihi təstəcilun." Yəni siz fitnənizi dadın, yəni əzabınızı dadın. Yəni sizin tələsdiyiniz budur. Və həmçinin fitnə sözü keçir, imtihan mənasını verir. Ənbiya 35-də Allah Teala buyurur: "وَنَبْلُوكُمْ بِالشَّرِّ وَالْخَيْرِ فِتْنَةً وَإِلَيْنَا تُرْجَعُونَ" Yəni, biz sizi şər və xeyirlə imtihana çəkirik. Yəni, bir imtihan olaraq siz bizə dönəcəksiniz. Və həmçinin fitnə sözü keçir, müsibətlər və cəzalar nəzərdə tutulur. Ənfəl surəsi 25-ci ayədə Allah Teala buyurur: "Vəttəqu fitnətən, lə tusibənnəlləzina zaləmu minkum xassa." Yəni, siz elə bir fitnədən həzər edin ki, yəni elə bir müsibətdən, bəladan, o təkcə sizdən zülm edənlərə toxunmayacaqdır. Yəni, bəla gəldiyi zaman ümumi gələcəkdir. Yəni, burada fitnə sözü keçir, nəzərdə tutulan ümumi müsibətdir. Və fitnələr də şübhələr və şəhvətlər səbəbi ilə yaranır.
kəm min fitən vəqat likəthir minən nəs bi şübuhat lə əsasə ləhə. Yəni, nə qədər fitnələr baş vermişdir şübhələr nəticəsində, hansı ki onların yəni, heç bir yəni, əsası yoxdur. Necə ki, cəhmilərdir, mütəzilədir, murciyədir və digər yəni, bidət tayfalardır onlara üz verən fitnələrin yəni, heç bir əsası yoxdur. Fətənu, fəfutinu bi şübhət adalləthum anissəbil. Onlar şübhələrlə yəni azdılar, yəni yollarını, yəni imtihana düşdülər, fitnəyə düşdülər, şübhələr səbəbilə fitnəyə düşdülər və yollarını azdılar. Və xaracu an tariq əhlüsünnəti vəl cəmaə. Onlar əhlüsünnə vəl cəmaənin yolundan çıxdılar. Və sarat fitnətən ləhum. Onlar üçün bu bir fitnə oldu və həmçinin başqaları üçün. Yəni, bu növ fitnələrdən nicat tapmağın yolu Quran və sünnədən möhkəm sarılmaq, möhkəm yapışmaqla olur. Necə ki, Əli radiyallahu anhudan rəvayət olunur, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, təkunu fitən, fitnələr olacaqdır. Qilə məl məxracu minhə ya Rasulallah, sual verilir ki, bundan məxrəc, çıxış yolu nədir ey Allahın Rasulu? Qalə kitabullah. Və Peyğəmbər s.ə.v. buyurur ki, Allahın kitabıdır. Fihi nəbəu mə qabləkum, orada sizdən əvvəlkilərin xəbəri vardır. Və xəbəru mə bə'dəkum, və sizdən sonra gələnlərin də xəbəri vardır. Və faslu mə beynəkum, və sizin aranızda olanların hökmünün ayrı edilməsi vardır. Fitnələr dənizin dalğaları kimi dalğalanacaqdır. Hüzeyfə radiyallahu anhudan gələn rəvayətdə deyir ki, Künnə ində Umar. Biz Umar radiyallahu anhunun yanındaydık. Fəqalə eyyukum səmiə Rasulallahı sallallahu aleyhi və səlləmə yəzkurul fitən. Və soruşur, deyir ki, sizdən hansınız Peyğəmbər sallallahu aleyhi və səlləmin fitnələri zikr etdiyini eşitmişsiniz? Fəqalə qavmun nəhnu səmiğnəh. Və bir dəstə insan deyir ki, biz eşitmişik. Fəqalə ləalləkum təadnunə fitnətən rəculü fi əhlihi və cəri. Və deyir ki, ola bilsin siz bir kişinin ailəsində və qonşusunda olduğu fitnələri qəst edirsiniz. Qalu əcəl. Və deyirlər ki, bəli. Qalə tilkə tükəffiruha s-salətu və s-siyam və s-sədəqə. Deyir ki, o fitnələrə insanın namazı, orucu və sədəqəsi kəffarə olur. وَلَكِنْ اَيُّكُمْ سَمِعَ النَّبِيَ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ يَذْكُرُ الْفِتَنَ الَّتِي تَمُوجُ مَوْجَ الْبَحْرِ Yəni, sizdən hansınız dənizin dalğaları kimi dalğalanan fitnələri zikr etdiyini eşitmişsiniz? قَالَ حُذَيْفَ سَمِعْتُ رَسُولَ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ يَقُولُ Hüzeyfə radiyallahu anh deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediğini eşittim. تُعْرَضُ الْفِتَنِ عَلَى الْقُلُوبِ كَالْحَصِيرِ عُودًا عُودًا Fitnələr həsirin çubuqları kimi bir-bir qəlblərə ərz ediləcəkdir. فَاَيُّ قَلْبٍ اُشْرِبَهَا نُكِتَ فِيهِ نُكْتَةٌ سَوْدًا Və hansı qəlbə, yəni qəlb onu götürərsə, hansı qəlbə hoparsa, o qəlbə qara nöqtə düşəcəkdir. Və ayyu qəlbin ənkaraha, nukitə fihi nuktətun beyda, hansı qəlb o fitnəni inkar edərsə, qabul etməzsə və o qəlbə ağ nöqtə düşəcəkdir. Hətta tasira alə qəlbeyni, hətta iki qəlbə çevriləcək, alə əbiyad mithlə safə, ağ, qaya parçası kimi, fələ tadurruhu fitnətun mədəməti səməvəti vəl ard, o qəlbə fitnələr təsir etməyəcək, göylər və yerlər durduqca, vəl əxaru, o birisi isə əsvəd, qara olacaqdır. Mirbədən kəlkuzi mücəxiyə, odda yanmış qara kəsa kimi olacaqdır, çevrilmiş kəsa kimi olacaqdır. Lə yərifu mə'rufən və lə yünkürü munkara illə mə uşribə min həvə. Yəni, o nə yaxşını biləcəkdir, nə də pisi inkar edəcəkdir, yalnız nəfsinə xoş gələndən başqa. Yəni, kasa artıq çevrildikdən sonra, qəlb elə bir forma alır ki, çevriləndən sonra artıq heç nə özündə saxlamır. Yəni, artıq o qəlbə nə nəsihət, nə moizə, bunlardan heç biri təsir etmir. Hətta bir şeydən çəkindirdiyi zaman nəfsinə uyğun gələndən, xoş gələndən başqasını çəkindirmir. وحدثته أن بين حدثه أن بينك وبينها بابا مغلقا يوشك أن يكسر
Və Hüzeyfə radiyallahu anhu deyir ki, yəni həmçinin mən eşitdim ki, səninlə o fitnələr arasında bağlı bir qapı vardır. Yəni, ehtimal vardır ki, o qapı sındırılacaqdır. Qalə Umar əkəsrun lə əbələk fələv ənəhu futihə ləalləhu kənə yuad. Və deyir ki, o qapı sındırılacaq, əgər açılsaydı yenə qayıda bilər. Qultu lə bəl yuxsar, dediyim ki, xeyr, o sındırılacaqdır. Və huddithu ənə dəlikə bəb raculun yuqtəlu əv yamud və həmçinin eşitdim ki, o qapı bir kişidir, o öldürüləcək və yaxud öləcəkdir. Hədisən leysə bi ağalid, yəni bu eşitdiyim hədisdir, burada heç bir yəni səhv xatalar yoxdur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm necə şəhvət fitnələrindən çəkindirmişdir. Şəhvət fitnələri də həmçinin, yəni insan bununla imtihana çəkilir və insan ona müxalif olmaqla yəni qorunanlardan olur və bəzən də onun qarşısında insan zəifləyir və öz xeyrinə baxmır. Və ya'ləm ənnə hədəl əmrə vacib, ləkin nəfsu təd'uhu lilkəsəl. Və bəzən də insan bilir ki, bir işin vacib olduğunu, lakin tənbəllik onu o vacib olan işi tərk etməyə sövq edir. Və bu da şəhvət fitnəsi sayılır. Müslimdə gələn rəvayətdə Usamə bin Zeyd radiyallahu anhümədən deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Mə tərəqtu bə'di fitnətən adarra alər ricali minən nisə. Mən özümdən sonra kişilər üçün qadınlardan daha zərərli bir fitnə buraxmadım. Əbu Səid əl-Xudr radiyallahu anhümədən gələn rəvayətdə isə buyurur ki, İnnəd dünyə hülvatun xadiratun. Həqiqətən dünya şirin və yaşıldır. Yəni, yaşıl, yəni cazibədardır. Və innallaha müstəxlifukum fihə. Allah Teala sizi orada yerləşdirəcək, yəni yer üzərində canişin edəcək. Fəyənzuru keyfə tə'məlun. Və sizin nə əməl, necə əməl etdiyinə baxacaqdır. Fəttəqud dünyə vəttəqun nisə. Dünyadan və qadınlardan həzər edin, çəkinin. Fə innə əvvələ fitnəti bəni İsrail kənət fin nisə. Həqiqətən, bəni İsrailin ilk fitnəsi qadına görə olmuşdur. Və laqad şəbbəhə Allahu əzzə və cəllə mən əğrədə anil hudə və təbəə həvahu və fəddələ dünyə aləl-əxirə biyənəhu mithləl kəlb. Allah Teala doğru yoldan üz çevirib, nəfsi istəyinə uyan və dünyanı ahirətdən üstün tutanı itə bənzətmişdir. Allah Teala buyurur, və tlu aleyhim nəbə əlləzi ətəynəhu əyətinə. Fənsələxə minhə, fəətbəəhu şeytanu fəkənə minəl qavin. Sən onlara ayətlərimizi verdiyimiz kimsənin xəbərini oxu. O ayətlərdən soyularaq çıxarıldı və şeytan onu özünə tabi etdirdi və o azanlardan oldu. Və ləv şi'nə lərafa'nəhu bihə. Əgər biz istəsəydik, o ayələrlə onu qaldırardıq, ucaldardıq. Və ləkinnəhu əxlədə iləl ardı. Lakin o yerə meyl etdi, yerə, aşağıya meyl etdi. Və təbəə həvahu və nəfsi istəyinə uydu, fəməthəluhu kəməthəlil kəlb. Onun misalı itin misalı kimindir. İn təhmil aleyhi yəlhəz, av tətruku yəlhəz. Yəni, onun itin üzərinə cumsan da ləhliyər və onu tərk etsən də ləhliyər. Yəni, o misal, yəni bildikdən sonra əməl etməyən insanın da misalı, o itin misalı kimidir, artıq ona moizənin də, nəsiyyətin də bir təsiri olmur. Yəni, bu ayətlər yəni, insanın elminə əməl etməsinə rəğbətləndirir. Həqiqətən, insanın elminə əməl etməsi, bildiyinə əməl etməsi onu qaldıran, ucaldan səbəblərdən biridir və həmçinin şeytandan qorunmasına səbəbdir. Və həmçinin bu ayə əməli tərk etməkdən çəkindirir. İnsan bildiyinə əməl etməzsə, o ən aşağı inənlərdən olur və şeytan ona musallat olur, yəni ona hakim olur. Və həmçinin burada insan nəfsi istəyinə uyması, yerə meyl etməsi, şəhvətlərə yönəlməsidir və bu da insanın məhrum olması. Yəni, bəzi rəvayətlərdə gəlir ki, Şeyx Fovzan Həfzəullah da gətirir ki, yəni bu insan yəni əvvəlki ümmətlərdə olub, Bəl'am İbni Bə'ura adında birisi olub. Yəni o insan müstəcəbu dəva, yəni duası qabul olunan kimsələrdən olub. Yəni bir dua etdisə, duası dərhal qabul olunardı.
Musa aleyhisselamın dövründə olub. Yəni Musa aleyhisselam, yəni onların yanına gəlmək istədiyi zaman orada olan məmurlar, yəni ona deyirlər ki, Musa aleyhisselama qarşı bəddua elə, ona qarşı dua elə. Bir dəfə etmir, iki dəfə etmir, artıq onu razı salırlar. Və o insan Musa aleyhisselama qarşı, yəni bəddua etdiyi zaman artıq, yəni ona verilən bu nemət ondan qaldırılır. Və onun misalı, o itin misalı kimidir. Allah qorusun. Və nəblukum bişşərri vəl xeyri fitnətən və iləynə turcaun. Allah Teala həmçinin ayədə keçir ki, sizi şər və xeyirlə, yəni imtihana çəkəcəyik bir fitnə olaraq, yəni imtihan olaraq və siz bizə qaytarılacaqsınız. Burada şər deyildiyi zaman məyəqav minəl masaib, yəni baş verən müsibətlər, malların, meyvələrin azalması, quraqlığın və xəstəliyin baş verməsi, xeyir isə nədir? Nemətlər, malın çoxalması və xoş güzarandır. Şər də, xeyir də, bütün bunların hamısı bir imtihandır. Hər ikisi ilə Allah-u Teala qullarını imtihana çəkir ki, kim ibadətdə, itaətdə sabit olacaq, Allaha yönələcək və Allahın dinindən üz döndərməyəcəkdir. Buxarıda gələn rəvayətdə Əbu Səid radiyallahu anhudan Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, İnnə əksərə mə əxafu aleykum mə yuxricullahu ləkum min bərəkətil ard. Sizin üçün ən çox qorxduğum Allah Teala'nın yerin bərəkətlərindən çıxartdığıdır. Yəni, ən çox qorxduğum yerin bərəkətlərinin çıxmasıdır. Qilə və mə bərəkətul ard. Və soruşurlar ki, yerin bərəkətləri nədir? Qalə zəhratu dünya. Deyir ki, dünyanın bərbəzəyidir. Fəqal ləhu racul həl yətil xeyru bişşar. Və bir kişi soruşur ki, məgər xeyir şər gətirirmi? Fəsamətən nəbiyyü sallallahu aleyhi və səlləm və Peyğəmbər sallallahu aleyhi və səlləm susur. Hətta zanannə ənnəhu yənzilu aleyhi. Və biz elə güman etdik ki, ona vəhi nazil olacaq. Thumma cəalə yəmsəhu alə cəmini və sonra Peyğəmbər s.ə.v alnını silir və deyir ki, soruşan haradadır? Qalə ənə, deyir ki, mənəm. Qalə Əbu Səid, ləqəd həmidnəv xinə talə zəlik, qalə lə yətil xeyru illə bir xeyr, innə həzəl mələ xadiratun xulvatun və inna kulləmə ənbətər rəbi'u yəqtulu xabatan av yülthim illə əkilətəl xadir əkələt həttə idəm təddət xasıratəhə istəqbələti şəms fəştərrat və thalatat və bələ thumma adət fəəkələt və inna həzəl mələ xulvatun mən əxədəhu bi haqqihi və vədəu fi haqqi fəni'məl məunətü huvə. Yəni, burada Peyğəmbər s.ə.v. yəni bir misal çəkir, deyir, bəli, yəni xeyir yalnız, yəni xeyir gətirir, lakin bu mal yaşıl və şirindir. Və bəzən də bu yazda bitirən ot, yəni heyvanı öldürə də bilir və sonra buyurur ki, yəni bu mal da şirindir. Yəni, kim onu haqqı ilə götürərsə və haqqı olan yerinə qoyarsa, bu mal nə gözəl yardımçıdır. Və mən əxəzəhu bi qeyri haqqı, kim bu malı haqsız yerə götürərsə, kənə kəllədi yəkulu və lə yeşbə. Yəni, o yuxarıda heyvanın misalını gətirir. Yəni, onun misalı kimi yeyib doymayanın misalı kimidir. Yəni, kim o malı, dünya malını haqsız yerə götürərsə, haqqı olmadan götürərsə, yeyərək doymayanın misalı kimidir. İştəmələr hədith alə darbi əmsilən yudhiru fiyə əxzəl insən li nasibəhu minəd dünya. Yəni, bu hədis bir misal çəkir və orada insanın dünyadan olan payının götürülməsi vardır. Fənnəsu fi zəlik mislə əsnafil məşiyə mə tənavul əlmər əl-əxdər. Yəni, insanlar da necə ki, yaşıl otlaqda otlayan heyvanlar kimidir, müxtəlifdir. Fəminhumu zəhidul muqtasiru aləl kifayə. Heyvanlardan elələr vardır ki, yəni kifayət olan qədər yeyir. Və minhumul müstəkthirul ləzi yəmləu batnə. Və heyvanlardan elələri vardır ki, çox yeyir və qarnını şişirdir.
فَإِذَا أَحَسَّ بِالْخَطَرِ عَمِلَ بِالْوَسَائِلِ فِي التَّخَلُّصِ مِنَ الزَّائِدِ الْمُضِرِ. Və artıq o dəhşəti hiss elədiyi zaman heyvan artıq köpüb və o köpü itirmək üçün vasitələr axtarır. وَفِيهِمُ الْمُسْتَكْثِرُ الَّذِي يَمْلَوْ بَطْنَهُ ثُمَّ لَا يَسْعَ لِلتَّخَلُّصُ مِنَ الضَّرَرِ فَيَمُوتُ بِسَبَبِ شَرَاهِهِ وَنَهَمِ. Və elə heyvanlar da vardır ki, yəni o qədər yeyir və sonra heç ondan, onun zərərindən xilas olmağa da çalışmır və öz tamahkarlığından, tamahkarlığı səbəbi ilə də ölür. Yəni, bu hədisdə keçən misal, yəni onun misaldır ki, insanlar o heyvanlara bənzədilir. Və həmçinin fitnələrdən keçir ki, ayrılıq, ixtilaf və həmçinin parçalanma fitnəsidir. Fitnələr içərisində ən əzəmətlisi, ən böyüyü parçalanma və ixtilaf fitnəsidir. Firqələrin və cəmaatların yaranmasıdır. Və bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləm İrbad ibn-i Səriyanın hədisində xəbər vermişdir və buyurur ki, وَعَضَنَا رَسُولُ اللَّهِ sallallahu aleyhi və səlləm مَوْعِضَةً بَلِيغًا. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bəlağətli bir möizə etdi. وَجِلَتْ مِنْهَا الْقُلُوبُ. O möizədən qəlblər titrədi. وَذَرَفَتْ مِنْهَا الْعُيُونُ. Və gözlər yaşardı. فَقُلْنَا يَا رَسُولَ اللَّهِ. Dedik ki, ey Allahın elçisi, كَأَنَّهَا مَوْعِضَةُ مُوَدِّعٍ فَأَوْصِنَا. Elə bil ki, bu vidalaşan kimsənin nəsihətinə, möizəsinə oxşuyur. Bizə tövsiyə et. قال اوصيكم بتقوى الله والسمع والطاعه. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizə Allahdan qorxmağı, təqvalı olmağı, eşidib itaat etməyi tövsiyə edirəm. Və burada eşidib itaat etmək deyildiyi zaman müsəlmanların başçılarına eşidib itaat etməyi. لما في ذلك من اجتماع الكلمه. Çünki bunun özündə sözün bir olması, ümmətin güclü olması və düşmənlərinin qarşısında heybətli olması vardır. Əgər insanlar, yəni başçının sözünü eşidib dinləyərsə, itaat edərsə, yəni düşmənlər də bundan qorxar. وَالسَّمِعْ وَالطَّاعَ وَاِنْ تَأَمَّرَ عَلَيْكُمْ عَبْدٌ. Eşidib itaat etmək, hətta sizin üzərinizə bir qul gəlsə belə. يَعْنِ لَا تَحْقِرُ وَلِيَّ الْأَمْرِ مَهْمَا كَنْ. Yəni, siz başçını nə qədər olsa da, necə olsa da onu aşağılamayın, təhqir etməyin. Bəl isma'u və ati'u mə dəmə yəmuru bi ta'atillah. Eşidib itaat edin nə qədər ki sizə itaati, Allaha boyun əyməyi əmr edir. Fəinnəhu mən yəiş minkum fəsəyəraxtiləfən kəthira. Sizdən çox yaşayan çoxlu ixtilaflar görəcəkdir. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləm verdiyi bir xəbərdir ki, müsəlmanlar arasında ixtilaflar baş verəcəkdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm öz havasından, kefindən danışmır. Fələ buddən yəqamə əxbərə bihi sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbər verdiyi ilə mütləq baş verməlidir gecə tezi. Fəsəyər əxtilafən kəthira, yəni uzun yaşayan, çox yaşayan çoxlu ixtilaflar görəcəkdir. Mə qalə səyərə ixtilafən fəqat. Demədi ki, ixtilaf görəcəkdir, çoxlu ixtilaflar görəcəkdir. Thumə arşədə ilə məyunəcci min şərri hədəl ixtilaf. Bundan sonra Peyğəmbər s.ə.v bu ixtilafın şərrindən nicat tapma, qorunma yolunu göstərir. Və buyurur ki, fəaleykum bi sünnəti və sünnətil xuləfəir raşidinə məhdiyinə min bə'di. Və sizə vacibdir ki, üzərinizə düşən mənim sünnəmlə və doğru yolda olan, məndən sonra hidayət üzərində olan raşidi xəlifələrin sünnəsindən möhkəm yapışın. Təməssəku bihə və addu aleyhə bin nəvaciz. Möhkəm yapışın və azı dişlərinizlə möhkəm tutun və iyyəkum və muhtəfətil umur və özünüzü yeni çıxan işlərdən qoruyun və innə kullə muhtəfətin bid'a və kullə bid'atin dalalə. Həqiqətən hər yeni çıxan bir iş bid'ətdir və hər bid'ət də zəlalətdir. Yəni, müsəlman cəmaatına yəni sarılmaq və həmçinin firqələrə insanın mənsub olmaması, müxalif firqələrə bu da sələfin, ümmətin sələflərinin yoludur və bu da fitnələrdən nicat tapmağın, qurtulmağın yoludur. Quran və sünnədən möhkəm yapışmaq bu səadətin yoludur, xoşbəxtliyin yoludur və həmçinin fitnələrdən məxrəcdir. Ənam surəsi 155-ci ayədə Allah Teala buyurur: وَهَذَا كِتَابٌ أَنْزَلْنَاهُ مُبَارَكٌ فَاتَّبِعُوهُ وَاتَّقُوا لَعَلَّكُمْ تُرْحَمُونَ. Yəni bu kitab, أَنْزَلْنَاهُ, yəni bu nazil etdiyimiz bu kitab mübarək kitabdır. Siz ona tabi olun, Allahdan qorxun ki rəhm olunasınız.
Və həmçinin Allah Teala İsra 9-da buyurur: "İnne hadal Qur'ana yahdi lillati hiya aqwam." Yəni bu Quran həqiqətən doğru olanı göstərir. Doğru olan yolu göstərir, yola hidayət edir. Və yubəşşirul müminin ellezina ya'maluna salihati enne lehum ecran kebira. Yəni iman gətirib salih əməl işləyən möminləri müjdələyir. Böyük bir mükafat olacağını müjdələyir. Və Allah Teala bəyan etmişdir ki, Allahın rizasına və həmçinin cənnətə çatdıran yol Sıratullahül Müstəqim, Allahın doğru yoludur. Ən'am surəsi 153-cü ayədə Allah Teala buyurur: "Və ənnə hədə sırati müstəqimən fəttəbi'u." Mənim doğru yolum budur, ona tabi olun. "Və lə tətəbi'u s-subulə fətəfərraqə bikum ən səbili." Və yollara tabi olmayın. Yəni mənim yoluma tabi olun, yollara tabi olmayın, sizi Allahın yolundan ayırar. Zalikum vasaqukum bihi la'allakum tattaqun. Bunu Allah Teala sizə tövsiyə edir ki, təqvalı olasınız deyə. Allahın doğru yolu Allah'a iman gətirmək, Allah Teala'nın peyğəmbəri ilə göndərdiyinə iman gətirməkdir. Orada olan hidayətə, haqq dinə iman gətirərək ona əməl etməkdir. Allah Teala peyğəmbəri Rasulullah sallallahu alayhi ve sellemə itaat etməyi əmr etmişdir. Nisa surəsi 80-ci ayda Allah Teala buyurur: "Mən yuti'ir rasulə fəqad əta Allah." Kim peyğəmbərə tabi olarsa artıq Allah'a itaat etmişdir. "Və mən təvəllə fəmə ərsəlnəkə aleyhim hafizə." Kim üz döndərərsə səni onların üzərində nəzarətçi, gözətçi göndərməmişik. Və həmçinin Allah Teala Nur surəsi 63-cü ayda buyurur: "Fəliyəhzəril ləzîne yuxalifun an əmrihi ən tusibəhum fitnətun əv yusibəhum əzabun əlim." Onun əmrinə, yəni peyğəmbər sallallahu əleyhi və səlləm əmrinə qarşı çıxanlar onlara üz verəcək fitnədən və ağrıdıcı əzabdan həzər etsinlər, çəkinsinlər. Peyğəmbər sallallahu alayhi və səlləmin nümunə götürmək. Allah Teala Əli İmran surəsi 31-ci ayədə buyurur: "Qul in kuntum tuhibbunallaha fattabi'uni yuhibbukumullah." Həmçinin peyğəmbər sallallahu alayhi və səlləm nümunə götürmək fitnədən qorunmağın yollarındandır. Allah Teala buyurur: "Əgər siz Allahı sevirsinizsə, mənə tabi olun." Yəni Peyğəmbər sallam tabi olun, onda Allah sevər və günahlarınızı bağışlayar. Kim Allahı sevirsə və Rasulunu sevməli, onun gətirdiyinə tabi olmalıdır. Fəməhəbbətur rəsul lədəl müsmin əkfər min məhəbbətin nəfs. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm olan sevgi nəfs sevgisindən, ailə sevgisindən, evlad, uşaq sevgisindən və bütün insanların sevgisindən üstün olmalıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "Lə yu'minu əhədukum həttə əkuna əhəbbə iləyhi min validihi və vələdihi və nəsi əcməin." Sizdən biri iman gətirmiş olmaz, mən ona öz atasından, valideynlərindən, evladından və bütün insanlardan sevimli olmadıqca. Və Umar radiyallahu anhu bu hədisi eşitdiyi zaman Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki: "Lə əntə əhəbbu iləyyə min kulli şey illə nəfsiyəlləti beynə cəmbəy." Sən mənə hər şeydən daha sevimlisən, mənim iki tərəfim arasında olan nəfsimdən başqa. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Lə yu'minu əhədukum həttə əkuna əhəbbə iləyi min nəfsi." Və sizdən bir iman gətirmiş olmaz, mən ona öz nəfsindən də daha sevimli olmadıqca. Və Umar radiyallahu anhu deyir ki: "Vəllədi ənzəl aleykəl kitəb lə əntə əhəbbə iləyi min nəfsi ləti beynə cəmbəy fəəcəbəhur rəsulu qailən əl-ənə ya Umar." Və onda Umar radiyallahu anhu deyir ki: "Sənə kitabı nazil edənə and olsun ki, sən mənə nəfsimdən də daha sevimlisən." Onda Peyğəmbər sallallahu aleyhi və səlləm cavab verir ki: "İndi oldu ey Ömər." Və Peyğəmbər sallallahu aleyhi və səlləmə sevginin mənası nə deməkdir? Mə yuhib təqdimu mə yuhibbuhullah. Allahın sevdiyini və Rasulunun sevdiyini öz sevdiyindən üstün tutması. Və min məhəbbətihi sallallahu aleyhi və səlləm ta'atu və liqtidau bihi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm olan sevgidəndir ki, ona itaat etmək, onu nümunə götürmək və onun gətirdiyini sevmək, onun sünnəsindən möhkəm yapışmaq və onun dəvətini təbliğ etmək və əxlaqında, səbrində, rəhmətində onu nümunə götürməkdir.
Fəkənə sallallahu aleyhi və səlləm əşəddün nəsi xəşiyyətən lillah və ətqahum lillah. Peyğəmbər sallallahu aleyhi və səlləm insanlar içərisində Allahdan ən çox qorxan, ən təqvalı olan kimsə idi. Ənfəl surəsi 24-cü ayda Allah Teala buyurur: Yə əyyuhəlləzinə əmənu istəcibu lillahi və lirrasuli izə dəəkum limə yuhyikum. Ey iman gətirənlər, siz Allaha və Rasula icabət edin. Allah və Rasulu sizə həyat verən şeyə çağırdığı zaman, yəni Allah və Rasulunun çağırışının hamısında həyat vardır. وَعْلَمُ أَنَّ اللّٰهَ يَحُولُ بَيْنَ الْمَرْءِ وَقَلْبِهِ وَأَنَّهُ اِلَيْهِ تُحْشَرُونَ Və bilin ki, Allah Teala qulla qəlbinin arasına girir və siz onun hüzuruna toplaşacaqsınız. Və həmçinin fitnələrdən qorunmağın yollarından salih əməllərə tələsməkdir. Abu Hurayra radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur: بَادِرُوا بِالْاَعْمَالِ فِتَنًا كَقِطَعِ اللَّيْلِ الْمُظْلِمِ Qaranlıq gecə parçası kimi, zülmət, qaranlıq gecə parçası kimi fitnələr gəlməzdən əvvəl əməllərə tələsin. Yusbihur raculu müminən və yumsi kafira. Bir kişi mömin olaraq sabahlayar, kafir olaraq axşamlayacaqdır. Və yumsi müminə və yusbihu kafira. Mömin olaraq axşamlayacaq, kafir olaraq sabahlayacaqdır. Yəbi'u dinəhu bi'aradın minəd-dünyə və dinini dünyadan az bir şeyə satacaqdır. Və burada bədir sözünün mənası, yəni fitnələr gəlməzdən əvvəl salih əməllərə tələsin. İbn-i Hüseymin Rahiməullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər vermişdir ki, qaranlıq gecə parçası kimi fitnələr olacaqdır. Yəni, zülmət olacaqdır. Zülmət qaranlıq kimi olacaqdır. Yəni, orada nur görsənməyəcək, işıq görsənməyəcəkdir. Allah qorusun. Və lə yədril insanu əynə yədhəb. Yəni, insan zülmət qaranlığı içərisində hara gedəcəyini bilməyəcəkdir. Yəkunu hairan. Yəni, heyrət içərisində, şaşqın vəziyyətdə olacaq. Lə yədri ilə əynəl məxrac və bilməyəcəkdir ki, məxrac çıxış yolu haradır. Sonra buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yəbi'u dinəhu bi'aradın minəd-dünyə. İnsan dinini dünyadan az bir şeyə satacaqdır. Lə təzunnə ənəl arada minəd-dünyə huvəl-məl. Yəni, sən, İbn-i Hüseymin Rahiməullah deyir ki, sən elə güman etmə ki, dünyadan az bir şey yalnız, yəni dünya malıdır, yəni puldur. Kullu mətə'id-dünyə arad. Yəni, dünya ilə bağlı olan hər bir şey bura aiddir. İstəyir mal olsun, istəyir şan-şöhrət olsun və yaxud vəzifə olsun və yaxud qadınlar olsun və yaxud digər dünya ilə bağlı olan hər bir şey bura daxildir. Kullu mə fid dünya min mətə'id dünya arad, dünyada olan hər bir şey dünya mətə'i, yəni ötəri dünya zövqü adlanır. Çünki Allah Teala buyurur: Təbtəğunə arada dünya, aradal həyəti dünya fə indallahi məğanimu kəthirə. Yəni siz ötəri dünya həyatının zövqünü istəyirsiniz, amma Allah qatında çoxlu qənimətlər, yəni xeyirlər vardır. Və həmçinin insanın qorunması üçün əsas səbəblərdən biri də duadır. Yəni, Allah Teala bağışlayandır, kərimdir və bizə duanı əmr etmişdir və həmçinin duanı qabul edəcəyini bizə vəd vermişdir. Və Allah Teala duasında israrlı olanları, davamlı şəkildə dua edənləri sevir. Bəqərə surəsi 186-cı ayədə Allah Teala buyurur: "Və izə sələkə ibadi anni fə inni qaribun ucibu dəvətəd-dəi izə dəən fəliyəstəcibu li və liyuminu bi ləalləhum yərşudun." Qullarım səndən məni soruşsalar, mən onlara yaxınam, dua edənin duasını qəbul edirəm. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnna rabbakum təbarəkə və tə'alə həyiyyun kərimun yəstəhyi min əbdihi izə rəfə'a yədəyhi iləyhi ən yəruddəhumə sıfra. Allah Teala sizin Rəbbiniz təbarəkə və tə'alə həyalı və kərəm sahibidir. Qulu əllərini qaldırıb dua etdiyi zaman boş qaytarmağa həya edər. Və ona görə vacibdir ki, insan dua etdiyi zaman ixlaslı olsun, Allaha həmd və səna etsin, Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat gətirsin və həmçinin duanın qabul olunan vaxtlarına diqqət yetirsin, fərz namazlarının sonunda, yəni salamdan əvvəl və yaxud birbaşa sonra əzan iqamə arası, əzan vaxtı və həmçinin gecənin son üçdə birində və cümə günü əsirdən sonra
və həmçinin şərəfli yerlərdə, haram bölgələrdə insanın dua etməsi, yəni Məkkədə, müqəddəs yerdə və həmçinin yağış yağdığı zaman və bu vaxtları dua etməsidir ki, fitnələrdən qorunmağı Allah Təala'dan istəməli və xüsusən də sünnədə gələn duaları etsə daha yaxşı. Allah Təala Əli İmran surəsi 8-ci ayədə buyurur: "Rabbənə lə tuziq qulubənə." Yəni bu mömin bəndələrin etdiyi duadır. Elmdə rasıx olanların etdiyi duadır. "Lə tuziq qulubənə." Yəni bizim qəlbimizə zeyx salma, əyrilik salma, bə'də iz hədəytənə. Bizi hidayət etdikdən sonra və həblənə millədunkə rəhmə və öz dərgahından bizə rəhmət bəxş elə, innəkə əntəl vəhhab, həqiqətən sən vəhhabsan, yəni əvəzsiz bəxş edənsən. Həmçinin bu ayənin təfsirində bəzi alimlər gətirir ki, yəni bu duanı edənlər kimdir? Elmdə möhkəm olanlar. Çünki bundan əvvəlki ayədə keçir ki, وَالرَّاسِخُونَ فِي الْعِلْمِ يَقُولُونَ آمَنَّا بِهِ كُلٌّ مِنْ عِنْدِ رَبِّنَا. Yəni, elmdə möhkəm olanlar bunu deyir və sonra bu duanı deyirlər. İndi görün, əgər elmdə möhkəm olan alimlər yəni bu duanı edirsə, ey Rəbbimiz və bizim qəlbimizə əyrilik salma, bizi hidayət etdikdən sonra onlar bu cür narahat olursa, onda bizim nə qədər yəni belə bir dua etməyə ehtiyacımız var. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin ən çox etdiyi dualardan biri də Ya muqallibəl qulubi səbbit qalbi alə dinik. Ey qəlbəri çevirən, qəlbimi dinində sabit eylə. Və həmçinin hidayətin və zəlalətin səbəblərindən İbn Qayyim rahimehullah buyurur ki, təkərrərə fil Qur'ani cəalul əməl qaim bil qalb vəl cəvari səbəb əl-hidayə vəl idlal. Yəni Qur'anda qəlbdə olan əməllərin və həmçinin əzalarda olan əməllərin insanın hidayətinə və zəlalətinə səbəb edilmişdir. Fəəməlul bir tüthmirul hudə. Yəni, yaxşı əməllər yaxşı işləri ortaya çıxardır. Və kulləmə izdədə minhə izdədə hudə. İnsan nə qədər yaxşı əməllərini artırarsa, bir o qədər də insanın hidayəti artar. Allah Teala Muhammed surəsi 17-ci ayədə buyurur: Vəlləzinə əhtədəv zədəhum hudən və ətəhum təqvahum. O kəslər ki, yəni bildiklərinə əməl edərlər. Allah Teala onların hidayətini artırar və onların təqvasını verər. Amma pis əməllər isə, bunun əksi olaraq, yaxşı əməllərin əksi olaraq pis əməllər isə insanın azmasına səbəbdir. Və zəlikə ənəllahu subhanahu yuhibbu əməlal bir. Və bu da ona görədir ki, Allah Teala yaxşı əməlləri sevir və ona görə mükafatlandırır, insanın hidayətini daha da artırır. Və Allah Teala pis əməlləri sevmir və ona görə pis əməllərə görə insanın zəlalətini və bədbəxtçiliyini daha da artırır bir cəza olaraq. Fəbəyyənəllahu subhanahu wa taala əsbabəl hidayə. Allah Teala hidayətin səbəblərini bəyan etmişdir. Bəqərə surəsi 1-2-ci ayələrdə buyurur: Əlif ləm mim zəlikəl kitabu lə rayba fi hudən lil muttəqin. Yəni, bu elə bir kitabdır ki, burada heç bir şək şübhə yoxdur. Bu müttəqilərə doğru yolu göstərən bir kitabdır. Və Şura surəsində buyurur: Allahu yectəbi ileyhi men yəşəu və yəhdi ileyhi men yunib. Allah Teala istədiyini seçir və Allah Teala özünə tərəf dönəni, tövbə edəni hidayət edir, yönəldir. Və həmçinin Qafir 13-də buyurur: "Və mə yetəzəkkəru illə mən yunib." Yalnız Allaha tərəf dönən ibrət alar. Dönən, tövbə edən. Və həmçinin zəlalətin səbəblərində Bəqərə surəsi 26-27-ci ayələrdə buyurur: "Yudillu bihi kəsirən və yəhdi bihi kəsir." Allah Teala bununla çoxlarını azdırır və çoxlarını hidayət edir. "Və mə yudillu bihi illəl fasiqin." Bununla yalnız fasikləri azdırır. Əlləzinə yənqudunə əhdəllahi min bə'di mithaqihi. O kəslər ki, əhd peymandan sonra Allaha verdiyi əhdləri pozarlar. Və yaqtaunə mə əmərəllahu bihi ən yusalə. Və Allah Teala'nın birləşdirməsini əmr etdiyi şeyi kəsərlər. Yəni, qohumlu əlaqələridir. Və yufsidunə fil ard. Onlar yer üzərində fəsad törədərlər. Ulaikə humul xasirun. Onlardır xüsrana düşənlər, ziyana uğrayanlar.
Və həmçin Saf surəsi 5-ci ayədə Allah Teala buyurur: "Fələmmə zəğu əzəğəllahu qulubəhum." Nə vaxt ki onlar haqqdan meyl etdilər, onda Allah Teala onların qəlbini haqqdan döndərdi. "Vallahu la yehdil qawməl fasiqin." Allah Teala fasiq qəmləri hidayət etməz. Və həmçinin Tövbə 67-də buyurur: "Nəsullaha fənəsiyəhum." Onlar Allahı unutdular. Allah onları unutdu. İbrahim surəsi 27-ci ayədə buyurur: "Yuthabbitullahu allazina amanu bil qawli thabiti fil hayati dunya wa fil akhira." Allah Taala iman gətirənləri sabit sözlə həm dünya həyatında və həmçində axirətdə sabit edir. "Və yudillullahu zalimin." Allah Taala zalımları azdırır. "Və yef'alullahu ma yasha." Allah Taala istədiyini edir. Şeyx Fovzan Salih ibn Fovzan el-Fovzan hafizahullah deyir ki: "Allahu cəlla və ala halimun kerim." Allah Taala Kəlimdir, kərimdir. İzə ra'a min abdi hirsan aləl xeyri və rəqbətən fihi və buğdan lişşarri və xovfən minhu fə inna Allah subhanə və teala yüsəddiduhu və yəqir. Allah Teala kərimdir. Allah Teala görərsə ki, qulunda xeyrə hərislik var, xeyrə rəqbət var və həmçinin şərrə qarşı nifrət var, şərdən, pisliklərdən qorxur, Allah Teala o qulunu düzəldir. Allah Teala o qulunu qoruyur. Və o qulunun dinini, o qulunun dinini salama saxlayır. Və yutəmmimu ləhu bi xeyrin, onun xeyrini tamamlayır. Əmmə idə ra min əbdihi i'radan, o ki qaldı, Allah-u Teala qulunda görərsə ki, üz döndərmə var. Xeyrə tərəf rəğbət, istək yoxdur və həmçinin şərrə qarşı ikrah hissi yoxdur. Allah-u Teala yuvəllihi mə təvəllə, onu yönəldiyi tərəfə yönəldir. Uqubətən ləhu və ədlə, bir cəza və ədalət olaraq. Həm cəza və həmçinin Allah-u Teala tərəfindən, yəni bir ədalət olaraq. Sonda da Rəbbimiz şakurdur, qafurdur. Bağışlayandır. Lə yuduyə əcrəmən əhsənə əmələ. Yaxşı əməl edənlərin əməlini zay etməz, əvəzsiz qoymaz. Allah-u Teala evliyalarına, iman gətirənlərə və həmçinin dini üzərində sabit olanlara vəd vermişdir ki, onlara ölüm anında mələklər nazil olacaq və həmçinin qəbirdə və eyni zamanda dirildikləri vaxt onlara təskinlik verəcək və onları cənnətlə müjdələyəcəkdir. Fussilət surəsi 30-cu ayda Allah Teala buyurur: "İnnellezina qalu rabbunallah." O kəslər ki, deyərlər ki, Rəbbimiz Allahdır. "Thumma istaqamu." Rəbbimiz Allahdır dedikdən sonra düz durarlar. "Tətənəzzəlu aleyhimul mələikə." Yəni ölüm anında mələklər nazil olar və deyər ki, "Əllə təxafu və la təhzanu." Qorxmayın və kədərlənməyin. Kədərlənməyin, yəni dünyada qoyub getdiklərinizə görə kədərlənməyin. Qorxmayın, qarşıda sizi gözləyənlərə görə qorxmayın. Qarşıdakılara görə qorxmayın. Və əbşiru bil cənnəti ləti kuntum tuadun. Sizə vəd olunan cənnətlə sevinin. Demək, əllədinə qal Rabbunallah. Yəni, o kəslər ki, Rəbbimiz Allahdır dedilər. Yəni, onlar o kimsələrdir ki, artıq lə iləhə illallah şəhadətini verərək, thumma istəqamu, sonra fərzləri əda etmək üzərində düz durarlar. Və mələklər onlara nazil olar. Yəni, ölüm anında İbn Abbas radiyallahu anhuma deyir ki, və həmçinin qəbirlərindən çıxdığı zaman və həmçinin ölüm anında və qəbrində və dirildikləri zaman mələklər onları müjdələyər və deyər ki, qorxmayın. Yəni, qarşıda olan dəhşətlərə görə qorxmayın. Və lə təhzənu və həmçinin kədərlənməyin dünyada buraxdığınıza görə tərk edib, buraxdığınıza görə kədərlənməyin. Və əbşiru bil cənnəti ləti kuntum tuadun. Sizə vəd olunan cənnətlə sevinin. Yəni, mələklər onları şərrin, pisliklərin getməsi ilə və xeyrin hasil olması ilə müjdələyəcəkdir. Və bir hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əl-meytu tahdiruhul mələikə fə izə kana rəcul salih qalu uxruci əyyətuhən nəfsu tayyibə kənət fil cəsədi tayyib uxruci həmidətən və əbşiri bi ruh bi ruhin və rayhan və rabbin qeyr qadban." Mələklər insan öldüyü zaman, mömin bəndə öldüyü zaman gələr və əgər o insan salih insandırsa deyərlər ki, ey pak nəfs, çıx. Pak bədəndə idi və təriflənərək çıx və bağışlayan Rəbbinin huzuruna sevinərək çıx. Və başqa bir hədisdə isə Bara ibn Azibin hədisində: "Ey yuhtuən nəfsul mutmainnə, ey rahat nəfs, uxrucu ilə məğfirətin min Allahi və ridvan, Allahın məğfirətinə, Allahın razılığına
rahat şəkildə çıx. Allah Taala-dan istəyirik ki, bizim ən xeyirli günlərimizi Allaha qovuşan gündə etsin. Vəcəl xeyrə əmalinə xəvatiməhə və bizim ən xeyirli əməllərimizi sonda etsin. Vəcəl axirə kəlaminə minə dünyə lə iləhə illallah və bizim ən son sözümüzü lə iləhə illallah etsin. Və sallallahu aləmi Muhammed və alə əlihi və